Artur Rəsulzadə, Ziya Bünyatov, ondan Kamaləddin müəllim, belədir. Abid Şərifov. Nəqliyyat naziri Ziya Məmməd. Səhv eləmədim. Sonra mısın tanıyırsan, hə? Tanıyıram, amma bu da yadımdan çıxdı. Tanımıram. Azərbaycan nazirlərindən hansıları tanıyırsınız? Çoxunu tanıyıram. Adlarını sadalayarız. Eldar Mahmudov, Milli Təhlükəsizlik Naziri. Kamaləddin Heydərov, Fövqəladə Hallar Naziri. Ramil Öksulov, Daxili İşlər Naziri. Azərbaycanda hansı nazir tanıyırsınız? Heç tanımaq da istəmirəm. Bu yaşayışa nə nazir? Ramil Öksulov, Kamaləddin Heydərov, Baş nazir Artur Rəsulzadə, Nəqliyyat naziri Ziya Məmmədov, Həsbala Talibov, Bakı şəhər İcra Hakimi. Cəlil Müslümov, Daxili İşlər Naziri Ramil Öksulov. Ramil Usulovu tanıyıram. Əddin Heydərov Fövqəladə Hallar Naziri, Ziya Məmmədov Nəqliyyat Naziri, sonra Maliyyə Naziri kim idi? Şahin Mustafayev. Təhsil Naziri Mikayıl Cabbarov təzəlikdə. Hansı nazirlərimizi tanıyırsınız? Heç birini. Azərbaycanda hansı nazirləri tanıyırsınız? Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov. Kamaləddin Heydərov, Fövqəladə Hallar Naziri. Daxili İşlər Naziri Ramil Yusubov. Köhnə nazirimiz, Müdafiə Naziri Səfər Əliyev. Çox baş nazirimiz Artur Rəsulzadə. Mən Abdullah Eldar Naziri. Çoxdanın prezidenti Rövnət Abdullah. Çox.